Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Bugünkü izahımız MiQA hazırlaşan İbtidai sinif müəllimləri üçün təşkil olunmuş 10 suallıq sınaqdan ibarət olacaq. Bilirsiniz ki, yeni çıxan qaydalara görə imtahanın müddəti 150 dəqiqəyə qədər uzadılıb. Bu o deməkdir ki, imtahandakı suallar bir az daha uzun olacaq. Yəni çətin deməzdim, sadəcə sualların məzmunu nisbətən uzun olacaq. Yəni tez bazar həll olundan yox Hissəсі həll olunan suallardan ibarət olacaq. Ona görə bu günkü sınağımız da sırf olaraq o tipdə, o məzmunda olacaq. Yəni bir balaca çətin tipli suallardan tərtib olunmuşdur. İzahə kəsmədən öncə kanala abunə olmağı unutmayaq. Keçə izahlara. 1-ci sual. 1-ci sualın şərtində deyir ki, hansı cərgədə bir sadə Bir düzəltmə fel var. Biri sadə olsun, biri düzəltmə. Dağıtmaq sözünün kökü dağıtdır. Dağdan dağıt yaranmaz. Maq qrammatik sadə sözdür. Dinləmək sözünün kökü dinlədi. Dindən dinləmək yaranmaz və ya dinləməkdən dinləmək yaranmaz. Çünki dinmək danışmaqdır, dinləmək qulaq asmaqdır. Deməli heç bir uyğun gəlmir, ikisi də sadədir. Qazılmaq, yazdırmaq. Qazmaqdan qazılmaq yaranır, yazmaqdan yazdırmaq. Deməli bunların ikisi də leksik şəkilçidir. Yəni düzəltmə sözdür köçürmək, köçməkdən köçürmək yaranır, ür leksikdir, yəni düzəltmə sözdür. Udmaqdan udqunmaq yaranır, deməli bu da düzəltmə sözdür. Eşəlmək, eşmək feili var dilimizdə. Eyni zamanda ələ şəkilçisi var. Deməli, ələ burada leksikdir. Eşməkdən eşəlmək yaranır. Gecizmə gecikmək sözündə get sözündən gecikmək yaranır. Bunların ikisi də düzəltmə olduğu üçün D bəndini də götürmürəm. Qəribsəmək sözünün kökü qəribdir sə leksikativ fel yaradıb qəlibdən qəribsəf fel. Yırğalanmaq sözünün kökü dilimizdə yırğa sözü var? Yoxdur. Deməli sözün kökü nədir? Yırğaladı. Maqramatik. Deməli qəribsəmək sözü düzəltmə, yırğalamaq sözü sadə sözdür. Yəni bir sadə, bir düzəltmə sözü varmı? E variantında bəli var. Doğru cavabımız E variantı. Keçirik növbəti suala. 2. Nümunələrin birində daşa çiltsisi zərf düzəltməyib. Ayda 2 dəfə bizə gəlirlərdi. Nə bax, nə zaman? Ayda 2 dəfə da burada zərf əmələ gətirib. Bu il yayda yenə düşəcəyimiz təşkil olunacaq. Bax, bu yenə deyirəm. Əgər da şəkilçidirsə, zərf düzəltməyibsə, deməli ismin yerlik hal şəkilçisidir. İsmin sualı da kim, nə, hara olduğu üçün yerlik hal sualları avtomatik olaraq kimdə, nədə və harada olacaq. Sadəcə sual verim. Bağındadır ki, bu il yayda yenə düşərgəmiz təşkil olunacaq. Yayda təşkil olunacaq. Sual ver, nə vaxt? Yayda. Deyinəm axı, kimdə təşkil olunacaq yayda? Nədə təşkil olunacaq yayda? Harada təşkil olunacaq yayda? Olmur. Nə vaxt təşkil olunacaq deyirəm. Deməli, yay ismindən da zaman zərfəmələ gəlib. Deməli, da burada zərf düzəldib. Mən düşünürəm ki, birlikdə bu işi nötkəsindən gələcək. Baxın, birlikdə sözündəki də şəkilçisidir. Kimdə öhdəsindən gələcək? Birlikdə olmur. Nə də öhdəsindən gələcək? Birliktə olmur. Hara da öhdəsindən gələcək? Birliktə yenə olmadı. Demək ki, sual o deyil. Birliktə öhdəsindən gələcək, necə, nəcür? Deməli, də şəkilçisi burada tərz zərfi yaratdı. Birdən birlik, birlik ismindən də birliktə zərfəmələ gəlir. Paradla əlaqədar olaraq şəhərdə böyük izdiham yaşanır. Bax, şəhərdə sözündə da də var. Sual ver: Şəhərdə izdiham yaşanırdı? Harada izdiham yaşanırdı. Şəhər də harada sualə cavab verdisə, deməli daha burada ismin yerlik hal şəkilçisidir və zərf düzəltməyib. Şəhər sözünün özü isimdir. Şəhərdə da şəkilçisi yerlik halın şəkilçisidir. Söz harada sualına cavab verərək yer zərfliyi vəzifəsində çıxış eləyir, amma zərflik nitq hissəsi deyil. Zərflik cümlə özvidir, zərf nitq hissəsidir. D-nin zəf yarattığını bilmək üçün mən kimdənə də harada sualımı verməliyəm? Əgər bu suallardan birinə cavab verirsə, bu şəkilçi yerlik halın şəkilçisidir. Deməli, burada zərf əmələ gətirməyib. Təşkilikdə bu haqqda səninlə danışacağam. Baxın, təşkilikdə danışacağam. Harada danışacağam deyirəm, xeyr. Təşkilik bir məkan deyil axı. Kimdə danışacağam təklikdə olmur. Nədə danışacağam təklikdə olmur. Necə, nəcür danışacağam səninlə? Təklikdə. Deməli eyni birlikdə sözündə olduğu kimi burada da tərz əmələ gətirdi dadə şəkilçisi. Yəni zərf düzəlib tərzərcə zərfliyi. Demə doğru cavab burada olacaq D variantı. Keçirin növbəti suala. Nümunədəki feillərin təhlilinə ad yanlış fikri istir bizdən. Bir saat havada qanad saxlayım. Saxlayım. Nizam ilə gedən qoşa durnalar gedən Daha sonra qatarlaşıb, qatarlaşıb nə diyardan burda səf düşüb, qatarlaşıb nə diyardan gəlirsiz? Qatarlaşıb. Qaqldaşa, qaqldaşa durnalar. Bir də qaqldaşa, qaqldaşa. Deməli, burada baxıram A bəndinə. Nümunədə fel şəkillərindən yalnız ikisi işlənmişdir. Gəlin baxaq. Saxlayın. Felin hansı şəkildir? Əmr. Saxlayın kimi tələffüz olunur. Nizami ilə gedən, gedən fel sifətdir. Qatarlaşıb ə e, felisvət felin şəklində olmur, yəni təsriflənməyən formadır. Qatarlaşıb gəlirsiz. Qatarlaşıb burada e, feili bağlamadı. Gəlirsiz. E, Fəildir. E, gəlir ir zaman şəkilçisi olduğu üçün bu söz xəbər şəklindədir. Qaqldaşa, qaqldaşa da feili bağlamadı. Hər hansı bir şəkildə təvə değildir. Deməli, burada bir əmr şəkli var, bir xəbər. Yəni yalnız ikisi işlənmişdir. Şərti doğrudur. Nümunədəki feillər kəsinmiş və indiki zamandadır. Gəlirsiz indiki zamandadır. Baş keçmiş zamanda olan felimiz hansıdır? Yoxdur. Deməli qatarlaşıb sözü burada feili bağlamadır və keçmiş zaman məzmunu ifadə eləyə bilər. Qatarlaşıb ıb, yəni keçmiş zamana oxşuyur. Daha məzmun ifadə etmir, yəni şəkilçi olaraq zaman şəkilçisi anomimidir. Necə nədir gəlirsiz qatarlaşıb? Bu yəni şəkilçisi burada feili bağlamanın şəkilçisidir, zamanın şəkilçisi deyil. Ona görə də keçmiş zamanda olan fel yoxdur burada. Deməli səhv fikir B variantıdır. Fəilsəfə tərkib yaradı. Nizam ilə gedən qoşa durnalar. Hansı durnalar? Nizam ilə gedən. Gedən sözü ən şəkilçisi fəilsəfətdir. Nizam sözündə birləşdirib iki sözdən ibarət fəilsəfə tərkibəmələ gətirib. Yəni doğrudur. Feilin təsriflənməyən formalarından feilə bağlıma və fəilsəfət işlənib. Bəli, gedən sözü fəilsəfət, qaqqıldaşa, qaqqıldaşa isə feili bağlamadır. Doğrudur. Nümunədəki feillər məlum və birləşlik növüdədir. Növlərinə baxsaq, saxlayın ə məlhərası bir növ şəkilçisi yoxdur, məlum növlədir. gedən məlum növlədir. qatarlaşıb dilimizdə ümumiyyətlə qatarlanmaq sözü yoxdur. laş bütöv leksikdir burada. ona görə də qatarlaşıb də məlum növədədir. gəlirsiz məlum növədədir qaql daşmaq. baxın qaql damaq feili var. bəli quşlar qaqldaya bilər. və ya deyir ki qaqldaya qaqldaya güldü. qaqldaşmaq isə turnaların birgə gördüyü işdir. deməli birgəlik növüdədir, qağğıldaşa qağğıldaşa. Və məlum və birgəlik növ variantı da doğrudur. Burda yanlış fikrimiz olacaq, B variantı. 4. Hansı cümlələrdə düz sözü tərcəh hərəkət zərfi mövqeyindədir? Gəlin baxaq. Göz işlədikcə düz uzanıb gedirdi. Burda göz işlədikcə frazemdir, yəni diqqətlə baxdıqca gözü apardıqca mənasında düz uzanıb gedirdi. Nə uzanıb gedirdi? Düz. Düz burada düzənlik mənasında işlənmişdir. Yəni baxdıqca həmin düz uzanıb gedirdi insanın gözündə böyüyürdi mənasında. Düz burada isimdir. Deməli, biri götürə bilmərəm. Düşmən düz bizim üstümüzə gəlirdi. Sual verim, necə bizim üstümüzə gəlirdi? Olmur. Yəni düşmən düz üstümüzə gəlir. Düz burada ədaddır. Sual verə bilmirəm bunu. Deməli, bunu götürmürəm. Sözü düz danışmaq. Baxın, düz sözündən sonra danışmaq, maq, məc fel gəlib, məsdar gəlib. Deməli, düz sözü necə, nəzır danışmaq tərzə hərəkət zərfinin mövqeyində işlənib. Üçü götürəcəm. Düz göstəriş işlərin axırını daha da sürətləndirirdi. Göstəriş nə? Göstəriş isimdir? Hansı göstəriş? Düz göstəriş. Əgər ismə aiddisə, necə sualına cavab verən söz. Deməli bu e, sifətdir. Yox, felə aiddisə, məsələn, düz danışmaq felinə aid oldu, necə sualına cavab verdi? Oldu zərf. Göstəriş isimdir, düz ismə aid oldu, necə sualına cavab verdi? Oldu sifət. Yəni burada zərf deyil, sifətdir. Şagitlər yeni öyrəndikləri hərfləri düz oxuyurlar. Baxın, düz oxumaq felinə aiddir. Necə oxuyur? Necə sualına cavab verdi? Felə aidd oldu, oldu zərf. Deməli 5-i götürəcəm. Doğru cavab burada 3 və 5, D variantı. Növbəti sual. Eyni köklü sözlərin hansı sırada olduğunu istir bizdən. Yoxla sözünün kökü yox ola bilər. Yoxdan yoxlamaq mümkün deyil. Sadə sözdür. Yoxdan yoxuş o da olmaz, amma yoxdan yoxluq olar. Məndə yoxdur ki, yoxluqdayam. Düzdür, ya və ya yoxsul. Yoxdur ki, yoxsulam. Yoxsul da e, yoxdan yaranır. Amma yoxuş və yoxla yoxdan yaranmır. Eyni köklü olması üçün sözün quruluşu mütləq necə olmalıdır? Düzatma. Bu birinci şərtimizdir. Birinci şarta görə elə A bəndi olmaz. Gərgin sözünün kökü gərməkdir, cin leksikdir. Gərilmiş sözünün kökü gərməkdir, il leksikdir. Gərilmişdi sözündə gər kökdür, miş zaman qrammatik, di idi sadə qrammatik. Gərmişdi sadə söz olduğuna görə B bəndi olmaz. Bağla sözünün çünki bağdır, bağdan bağla. Bağlıda bağdan bağlı, bağçada yenə bağdan bağça. Baxıram ki, birinci qaydama düzəltmə qaydama uyğun gəlir. İkinci qaydamadır. Sözlərin kökü kök eyni mənanı versin. Kök eyni mənada olmalıdır. Bağla sözünün kökündəki bax, ayaqqabı bağı, bağı bağla. Bağlı sözü ayaqqabının bağı bağlıdır. Ey, uyğun gəlir, amma bağda sözün nədir bəs? Oradakı bağ nədir? Bu bağ meyvə bağıdır. Deməli, bağ sözü omonim sözdür. Bu bağlarla bağçadakı bağ uyğun gəlmir. Deməli, bu onların eyni köklü yardıcılığını pozdu. Bilməcə sözünün kökü bilmək sözüdür. Məzə leksikdir. Bilək sözünün kökü bilmək felidir. Əgər fel kimi götürsək, bilək ağək felin ən bir şəkilçisi kimi bütövlükdə qrammatikdir. Bilik sözünün kökü də bilməkdən bilik isim kimi ola bilər. Bu formada Bilək, sözə, bilək sözü belə sözü ikinci dərəcə təhlil olunsa belə insanın biləyi olsa, orada kök olur. Yəni istər bu formada olsun, istər bu formada olsun, hər ikisində sadə sözdür. Ona görə də hətta bilək sözü felin arzı şəklində karaş biz bilək, gərək biz bilək mənasında bura gərək yazsam, gərək bilək. Ə ayrı, k ayrı qrammatik olur. Bu variantda belə sadə olur. Yəni üç müxtəlif cür təhlil olunur, hər üçündə sadə sözdür. Ona görə də demədim, götürə bilmərəm. Anlayış sözünün kökü anlamaq, anlayış. Feldən isim yarandı. Anlatmaq sözünün kökü anlamaq, ondan anlatmaq feldən fel yarandı. Anlaşmaq sözünün kökü anlamaq, ondan anlaşmaq. Hər üç sözün kökü anlamaqdır. Hər üç söz düzəltmədir. Tərkibində ı, t, ş şəkilçiləri, leks şəkilçiləri var və kökləri də eyni mənanı verir. Demək, doğru cavabım olacaq E variantı. Davam edirik 6-cı sualdan. İşlədilmişdir sözünün tərkibinə görə təhlilinə uyğun tərkibli sözləri müəyyən edin deyir. Gəlin baxaq. İşdən işləmək yaranır, ondan işlətmək yaranır. İşlətməkdən işlədilmək yaranır. 3 leksik var. Miş zaman qrammatik, dir şəxsənluğu qrammatik. Yəni 3 leksik, 2 qrammatik var. Ələçləndirlər sözünün kökü əldir. Əldən ələmək, ələməkdən ələk, ələkdən ələkləmək, ələkləməkdən ələklənmək yaranır. Bu ardıcıllığı bir dənə izah eləyək. Ələkləndirlər. İnsan əllə ilə ələyir ümumiyyətlə. Onu ələyirəm məsələn. Əlimlə o aləti götürüb sağa-sola yellirəm ki, un ələnsin. Deməli, əllən ələmək feili var. Ələyə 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 ortalığa çıxartdığım undan oldu ələk. Ələkdən ələkləmək yaranır lanlən şəklitində. La la hissəsindən məqartıra bilirəmsə, elə bir söz varsa, məsələn, ağlılanmaqda ağlılamaq sözü yoxdur. Onda olanı parçalamıram. Amma ələklənməkdə ələklənmək feili var. Deməli, parçalayacam. Di zamanlarda qrammatikdir. Deməli, burada 1 2 3 4 qrammatik var. Amma şərtdə 3 qrammatikdir. 3 daha 4 leksik var burada. 1 2 3 4 dənə burada leksik var, amma şərtdə 3 leksik var. Deməli, yəri götürməyəcəm. Güldandakılar sözündə güldən güldan yaranır, ondan daçı sifət yaraddı, onlar qrammatik. Burada 2 leksik, 1 qrammatik var. Bu da uyğun gəlmir. Açıqlanmalıdır. Açmaqdan açıq sifəti yarandı. Açıqlamaq feili var dilimizdə. Var. Açıqlanmaq malı qrammatikdir, qrammatik. 3 leksik, 2 qrammatik. Deməli 5 uyğun gəldi. Yaraqlılarımız yaranmaq feilindən yaraq, ondan yaraqlı əmələ gəlir. Lar qrammatik, ımız qrammatikdir burada. Ə deməli, burada 2 leksik, 2 qrammatik var, 3 də uyğun gəlmədi. Təmizlətdirdim sözündə təmiz sözündən təmizləmək, ondan təmizlətmək əmələ gəlir. Ondan da təmizlətdirmək 3 leksik, D qrammatik, M qrammatik. Buradakı məntiqi ardıcıllıq nədir? Mən təmizlətdirdim, sən təmizlətdirdin, o təmizlətdirdi. Burdakı D-lər hər zaman zaman şəkilçisidir. Keçmiş zaman m baxın şəxs sonluğu tək qalıb. n şəxs sonluğu tək qalıb. 3-cü uşaqda şəxs sonluğu yoxdur. Burda müəyyənləşdirə bilərik. Yəni bu sözdə 3 leksik, 2 qrammatik var. 4-ü götürürəm. Demək ki, burada hansı variantlarda 3 leksik, 2 qrammatik var? 4 və 5-də doğru cavab E variantı. Davam eləyirəm növbəti sualdan. 7. Doğru fikir hansıdır? Dilimizdə bütün sözlərin məcazi mənası var. Təbii ki, yanlış fikirdir. Dilimizdə bütün sözlər məcazda ola bilməz. Yazılışı eyni olan Az amonim sözlərdə deyiliş fərqlənə bilər. Xeyr, amonimlərin qaydası nədir? Deyilişi və yazılışı eyni olan, lakin mənaları müxtəlif olan. Yəni deyiliş də eyni olmalıdır, yazılış da eyni olmalıdır. Deməli, bu yanlış fikirdir. C bəndi. Eyni cinsli qoşa samitli sözlərdə samitlərin hər biri ayrı-ayrı hecalarda işlənməyə bilər. Bəli, bu hansı halda baş verə bilər? Əgər söz tək hecalı olarsa. Məsələn, tib sözü tip sözünü verib. Bir dənə hecəsi var, deməli qoşa eyni cinsli samitlər bir hecanın tərkibində işləndi. Demək ki, bu mümkün bir haldır. Doğru cavab D variantı. Etimologiya dilimizdə bəzi bölgələrdə işlənən sözləri öyrənən elmdir. Xeyr, etimologiya bölgələrdəki sözləri öyrənmir. Bölgələrdəki sözlər dialektizminlə əlaqəli sözlərdir. Etimologiya isə sözün mənşəyini öyrənir hardan gəldiyini, necə yarandığını, kökünü, tarixini öyrənir. Yəni bu yanlış fikirdir. Sözdə səs uzanması yazılış və deyiliş arasındakı fərq yarada bilər. Yazılış və deyiliş fərqi yarada bilər. Bu da yanlış fikirdir. Niyə görə? Çünki, məsələn, deyirəm ki, adi sözü. Bu sözün tələffüzü olacaq: a-di. A uzandı. Bəs bu sözün deyilişi və yazılışı arasında fərq varmı? Yoxdur. Deyiliş və yazılış fərqi mütləq saitlər və samitlərlə bağlı olmalıdır və onların dəyişkənliyi ilə əlaqəli olmalıdır. Yəni bu sözdəki a saitinin uzun tələffüz olunması buradakı fərq hesab olunmur. Amma mən bu sözün tələffüzünü adi kimi qeyd eləsəm, bu söz səfolar tələffüzdür. Tələffüzdə qoşa nöqtəni, yəni səs uzanmasını qeyd eləməsəm səf deməkdir, amma qeyd eləməyim o sözün yazılışı və deyilişi arasında şəfər kəsab olunmur. Yəni fərq yaradabilər fikri tamamilə yanlışdır. Doğru cavab C variantı. Keçirik növbəti suala. Cümlələrin birində sifət ismin xüsusiyyətini daşıyır. Ümumiyyətlə sifət nə vaxt ismin xüsətini daşıyır? Təbii ki, isimləşdiyi zaman. Gəlin baxaq. Onun qardaşı çox cəsurdur. Necədir? Bax, sual görək hansı cavabı verir bu? Necədir. Necə sözlə təavürən cəsur sifəti isimləşibmi? Xeyr, çünki isimləşsə ismin suallarına cavab verməliydi. Nə sualına cavab verməliydi? Ona görə də A bəndi olmaz. İnsan gərək pislikdən çəkinsin. Baxıram ki, pis sifətdir burada. Amma onu artırılan lıqlıq şəkilçisi sifətdən isim düzəldir. İsimləşmə yaratmır, lıqlıq ismin özünü düzəldir. Yəni pislik sözünün özü isimdir. İsimləşmə yoxdur burada. Gözəllik 14-9-u döndürür. Yenə də baxıram ki, gözəl sözü sifətdir. On artırılan şəkilçi nədir? Lik şəkilçisi, lıqlı şəkilçisi yenə ismin özünü yaradıb burada. Gözəllik nə? İsimləşmə yaratmayıb. Pis, yaxşıdan seçmək lazımdır. Baxıram ki, pis sözü necə sualına cavab verir? İ burada nə şəkilçisidir? Pis kim? Təsirli haldır. İ qramatikdir. Baxın, bu sözün tərkibində leksik şəkilçi yoxdur ki? Yoxdur. Deməli Hər hansı bir nit xəssəsi yaranmır. Pis hələ də sifət olaraq qalır, başlanğıc forması pisdir çünki. İndi cümlədə sual verirəm. Pisli seçmək lazımdır. Kimi? Kim sualına cavab verdi bu pis sözü? Kimi sualına cavab versə, deməli pis sifəti isimləşdi. Və ya yaxşıdan sual verək. Yaxşı sözün köküdür, dan qrammatikdir. Yenə burda leksik şəkilçi yoxdur. Deməli yaxşı sifəti var burda. İndi yaxşı nə sualına cavab verən sifəti, cümldə hansı olacaq cavab verib? Yaxşından kimlə? Bu da kim sualına cavab verdi. Kimdən? Deməli yaxşından sifəti də isimləşdi. Yəni doğru cavabım C variantı olacaq. Yəni siz əsas sifətin isimləşdiyi məqamlarda sözün kökünü və ondan sonra artırılan şəkilçini tapmalısınız. Görək bu şəkilçi leksikdir. Leksik də deməli ismin özünü yaradıb. Yox, qrammatikdirsə ya haldır, ya mənsubiyyətdir, ya cəmdir. Üçündən birini qəbul edib isimləşə İlər. Keçiririk növbəti e, bəndə. Yaxşılıq sözü. Baxın, məsələn, burada yaxşı sözünün köküdür lıq leksik şəkilçisidir. Yaxşıdan sözünün fərqinə baxın. Yaxşıdandakı dan qrammatikdir. Yaxşılıqdakı lıq leksikdir. Yəni lıq burada ismin özünü yaradır. Bu sözün başlanğıc forması yaxşılıqdır. Nə? Yaxşılıq. Burdakı ismin özüdür. Amma isimləşmiş deyil. 9. Qeyri-müəyyən miqdar sayı ilə işlənmiş cümlələr istəyir. Sonuncuların çıxışı diqqət çəkdi. Sonuncu incici inci şəkildə yaranmış sıra sayıdır. Müəyyən miqdar, qeyri-müəyyən miqdar sayı yox, sıra sayıdır. Deməli, biri götürə bilmərəm. Bağdakı ağaclardan 5-6 ədəd. 5-6 saydır, bəs hansı məna növünə daxildir? Təqribi miqdar sayıdır. Təqribi miqdar sayda qeyri-müəyyən miqdar sayıların tərkibində gedir, deməli, doğru cavab 2-dir. Məsələn, bazara göndərirəm. Deyirəm ki, getmə marketdən məsələn çörəy al. 5-6 dənə çörəy al. İndi 5 dənə çörəy alasan, yoxsa 6 dənə? Dəqiq deyil, qeyri-müəyyəndir. 3. Özü də bilir ki, söz veriləndə çox danışır. Baxın, çox sözü say olması 3-ün özündən sonra ismə aid olmalıdır. Məsələn, çox kitab. Burada çox danışmaq felinə aiddir. Nə qədər danışır? Çox. Danışmaq felinə aid olan çox sözü miqdar sayı yox, miqdar və kəmiyyət zərfi gedir. Yəni zərfdir bu. Say deyil. Çünki felə aiddir. Bu işdən az adamın xəbəri var. Baxın, az sözü adam isminə aiddir. Nə qədər adam az? Nə qədər danışır çox? Hər kəsi baxın eyni suala cavab verir. Az da nə qədər sualın cavab verir burada? Burdakı çox da nə qədər sualın cavab verir? Mən sadəcə özündən sonra gələnlə baxıram. Çoxdan sonra danışmaq feili gəldi, deməli çox zərfdir. Azdan sonra adam ismi gəldi, deməli az saydır. Doğru cavab 4. Yəni 2 və 4 bizim düzgün cavabımız olacaq. 10 Həm köməkçi nitq hissəsi, həm də əsas nitq hissəsi ola bilən sözləri istəyir bizdən. Kimi? Biri var ki, əsas nitq hissəsi kimi deyirəm, kimi danışır, kimi gülür. Burda kimi qeynmən əvəzlikdir, əsas nitq hissəsi kimi. Bir də var, məni evə kimi ötürdü. Evə kimi qoşma. Yəni həm əsas, həm köməkçi nitq hissəsidir. İlə bağlayıcı kimi işlənə bilər, bir də ədət kimi işlənə bilər. Amma ilə sözü Ədadı qoşuma kimi işlənə bilər, bir də bağlayıcı kimi işlənə bilər, özüsü ədad kimi işlənə bilməz. Ə, amma əsasən itkisiz kimi işlənmir. Deməli, ikisini götürməyəcəm. Ötür sözü səndən ötürür, ötürür qoşmadır. Bizim dilimizdə bir də ötəri sözü var. Ötürü ilə ötəri sözləri qarışdırılır. Səndən ötürü darıxmışam, məsələn. Nümunə qeyd eləyək. Səndən öt r. Burada səndən ötürü darıxmışam deyilir. İndi sual verək. Tam dəndən sonra gələn ötürü sözü nə olacaq? Qoşma olacaq. Bəs deyə bilərəm səndən ötəri darıxmışam. Yox. Səndən ötəri demək qətiyan olmaz. Ötəri sözü necə deyə bilərlər? Məsələn, maşın yanımızdan ötəri keçdi. Necə keçdi? Ötəri keçdi. Ötəri sözü zərfdir. Ötürü və ötəri sözlərini qarışdırmayın. Ötürü yalnız qoşma kimi işlənə bilən sözdür. Əsas nitqəsi olmur. Tək sözü biri var ki, Ə, tək insan, necə insan, sifət kimi. Bir də var qoşma kimi, sənin tək. Bir də var tək ədəd kimi, tək, səngəl, yəni yalnız səngəl mənasında. Yəni qoşma və ədəd kimi işlənə bildiyi zamanda köməkçinin itkisəsidir. Tək sifət ola bilər, zərf ola bilər, isim kimi də işlənə bilər, yerin təki. Bu məqamda isə əsasın itkisəsidir, deməli 4-ü götürəcəm. Hətta sözü yalnız köməkçinin itkisəsidir, əsasın itkisəsi ola bilməz. Düz sözü. Düz sözü sifət ola bilər. Düz adam Zərf ola bilər, düz danışmaq. Ədət ola bilər, düz yanındayam. Demək ki, həm əsas, həm köməkçi nitq hissəsi ola bilər ədət və eyni zamanda sifət kimi götürsək. Ax ah, sözü ax ah, nida ola bilər. Ax ah, mən bu günü gündən bu gözəlləşən diyardan necəl çəkən, məsələn belə bir şeir var. Ax ah, mən günü gündən bu gözəlləşən. Buradakı ax ah, nidadır. Məsələn, ax ah, necə əsas nitq hissəsi ola bilər? Fel kimi yanına mac match artırdı. Məsələn, çay axır, axmaq feili. Deməli 7-ni götürəcəm. 8-dəki sanki sözü modal sözdür və bu söz əsas nitqisəsi ola bilməz, yalnız köməkçi olur. Deməli, burada həm köməkçi, həm də əsas nitqisəsi kimi düşünülə bilən sözlər 1, 4, 6 və 7. Doğru cavabımız nə olacaq? 1, 4, 6, 7 burada yoxdur. Bəli, E variantı düzgün cavabımızdır. Bugünkü izahlardan bu qədər müəllimlər. Növbəti Video izahları daimi şəkildə bildiriş əldə etmək üçün, yəni kanalımızdan daimi məlumatlar əldə etmək üçün kanala abunə olun. Bu videonu da bəyəni, paylaşmağı unutmayın. Sağ olun.